Vətən müharibəsində iştirak etmiş daha bir əskərimiz qazi olaraq geri dönüb. Haqqında bəhs edəcəyimiz qazi 27 yaşlı Xaçmaz rayonu Ağaşirnoba kənd sakini, kiçik çavuş rütbəli Səxavət Əli Sultanovdur. Səxavət Əli Sultanov oktyabrın 1-də Ağaşirnoba kəndindən vətən müharibəsinə könüllü gedənlərdəndir. O, Füzuli, Cəbrail, Xocavənd, daha sonra Şuxrunda gedən ağır döyüşlərdə iştirak edib. Düşmənin diversiya qrupunun qarşısını alan zaman aldığı zədə və xəsarətlərə baxmayaraq, yenə də cəbhə yoldaşları ilə birlikdə döyüşü davam etdirərək qəhrəmanlıqlar göstərib. Bugün onun ailəsinə geri dönməsi kənd sakinləri arasında böyük sevincisinə səbəb olub. Mən də oğluma fəxr edirəm. Oğlum da yetərlə bir Azərbaycan övladı olaraq bu Qarabağ torpağının azadlığında döyüşüb, onu fəxr edirəm. Bütün Azərbaycanda döyüşən olanlar, hamısı bizim övladlarımızdır. Allah bizim şəhidlərimizə Allah rəhmət etsin. Qazilərimizə Allah kömək olsun. Qazimizin atası kimi anası da 2-ci Qarabağ müharibəsində iştirak etdiyinə və qazi olduğuna görə oğlu ilə qürur duyur. Əvvəl bütün balalara can sağlığı, hamıya. Rəhmətə şəhid olmuş balalarımıza Allah rəhmətləsin. Qazilərimizə can sağlığı versin. Analara səbir, mən necə səbir dözürəm. İstəyirəm ki, onlar da bir səbirli olsunlar, bir dözümlü xalqıq. Çoxdan hazırlamışdılar. Çox sevincli idi oğlum gidəndə. Mən onun qarşısına çıxıb heç bir şey deyə bilmədim. Mənə dedim ama ağlama. Mən çoxdan gözləyirəm bu günü. Sevinclə, fərəhlə yola saldım uşağı. Allahımı bir günümə şükür ki, mən salamat onu sevinclə qarşılayıb göz. Sevinc yaşlarına onu mən qəbullədim. Şükür. Nə vaxt soruşmuşam, xəbər almışam, həmişə deyib ki, mama, möhkəm ol, ağlama. Biz bu yolu seçmişik. Biz azadlamayı, vətənimizi kim azadlamalıdır? Biz Azərbaycan evladlarıyıq. Möhkəm olub azadlayacaq. Səbirli ol, səbirliyin, dualiyin bir için. Bir oğlum için yox. Bütün Azərbaycan xalqını döyüşən bütün balalar için, həmişə evladlarımız için. Evladım yox, evladlarımdır deyib biz dua eləmişik. Allah səsimizi işitib. Qurbanım bu günə ki, şükür. Düzdür, şəhid olanlarımız da var. Qazilərimiz də var. Vətən için uğurda ölümə gidən uşaqlar bu da olmalıdır. Bu da təbii şeydir. Şükür bir günə günə ki, möhkəm olub, bir yumruq kimi birləşib Azərbaycan xalqını o istədiyi məqama çatdırdılar. Bizim müzəffər ordumuz başda Ali Başkomandan İlham Əliyev cənabları olmaqla Azərbaycan xalqına çox gözəl günlər yaşatdılar. Qələbə gününü, qələbə paradını yaşatdılar. Bundan gözəl gün Azərbaycan tarixində son 200 ildə 300 ildə olmamışdı. Bu əvəz olunmaz. Bu sevinci başqa heç nə ilə əvəz eləmək olmaz. Çünki bu vətənin birliyi idi. Vətənin şadlığı idi. Bu 10 milyonluq Azərbaycanda yaşayan Azərbaycan xalqının və 50 milyonluq dünya xalqlarının sevinci idi. Bu 50 milyonluq Azərbaycan xalqının bayramı idi. Qələbəsi idi. Mən çox qürur duyuram ordumuzla. Bütün orada iştirak edən insanlarla, hərbiçilərlə. Səxavət Əli Sultanovun vətən müharibəsində göstərdiyi şücayət hər kəsin qəlbini qürur hissi ilə doldurub. Səxavətin danışılası, bölüşüləsi məqamları, xatirələri yetərincədir. Axı qəhrəmanımız Füzuli, Cəbrail rayonları ilə yanaşı, digər rayonlarımızın da geri qaytarılmasında böyük rəşadət göstərib. Başda prezidentimiz Ali Başkomandan İlham Əliyev olmaqla bütün Azərbaycan xalqına təşəkkür edirəm. İlk öncə prezidentimiz bizim arxamızda durdu. Onun sayəsində Qarabağı azad elədik. Onun və mənim yoldaşlarım, qardaşlarımın sayəsində. Azərbaycan xalqına da əsasən ona görə təşəkkür edirəm ki, biz döyüş bölgəsində olanda Azərbaycan xalqı bizə çox dəstək oldu. Hədsiz. Bizi də döyüşə ruhlandıran ən əsas məqamlardan biri o idi ki, bizim arxamızda bizim analarımız, atalarımız, qardaşlarımız durur. Bizim çox kömək oldu. Həm maddi təminatdan, həm mənəvi təminatdan. Şükür Allah'a da Qarabağımızı almışıq, başı dik evimizə qayıtmışıq. Allah şəhidlərimizə yenə də rəhmət eləsin.
Qəhrəmanımız artıq ona doğma olan ailəsində evindədir. Savaşın səs-küyündən, barıt qoxusundan uzaqda. Amma artıq onu ömür boyu müşahid edəcək zəfər sevincinin tam içində. Nərgiz Zəhyayeva, Xanlar Cəbrayılov, Asif Cabbarov, İntiraz.